Ələm işğal ərəfəsində Azərbaycan ərazisində ictimai-siyasi vəziyyətin əsasiyəvi cəhətləri. Vahid Azərbaycan xalqının formalaşması prosesi başa çatmışdır. Atropaten arası Sasand dövlətinin tərkibində idi. Albaniya daxil müstəqilliyini saxlayırdı. Azərbaycan ərazisi vahid mərkəzləşdirilmiş dövlətdə birləşdirilmişdir. Burda testimizin cavabı D variantıdır. 2 3 cavabdır. 1 dörd yanlış cavabdır. Azərbaycan xalqının formalaşması prosesini abidientlər bilir ki, 11-ci əsrin ortalarında Selcudların gəlməsindən sonra başa çatan proses olmuşdur. 3 isə Albaniya daxili müstəqilliyini saxlayırdı, doğru variantdır. 4 Azərbaycan ərazisi vahid mərkəzləşmiş dövlətdə birləşdirilmişdir. Bilirik ki, Ərəb işğalları ərafəsində Azərbaycanda vahid mərkəzləşdirilmiş dövlət olmayıb. Ona görə də testimizin cavabı 2 3 alınır.